Tesadür edin. Zafer yolunun çekilmesi, <laughs> infrastruktur, kamyon. <laughs> bütün lahiyelerin hazırlanması ülke rehberleri tarafından çok büyük yüksek şey şey seviyede şişiklanır. Ve, ve, bütün mescidlerde azan sesleri verilir. Allahu Ekber, ekber deyilir. 30 yıl Ermeniler, Ermeniler öz mandallığını, öz, öz, öz mesuliyetliliğini, öz, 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 öz şerefsizliğini sumut Allah'ın evine dolu sakladılar. Allah'ın evine dolu saldılar. Allah'ın beğenmediği hivalları saldılar. Ama bakın Azerbaycan onu bütün qəral dəyərləri toleranslığın bariz nümunəsidir ki Ermənilər minalar qoyur, amma biz isə inşa edirik. Biz daş-daşda qoruq-oğlar daş-daşı köçürlər, məhvi edirlər məbədləri, dini abidələri. Azərbaycanın rəşadatlı oğlanları, Başkomandanın Nizəfər ordusu bu gün öldürdü dedi. Bu gün bizim əlimizdən ollecə götürüldü. Məğlul olan Balamızın gəldiyisə mən istəsəm bir kəlmə demək istəyirəm. Azərbaycanın nurlan kimi simaları, gündəlləri haqqı qovuşdular. Bu gün peyğəmbərə qonaqdılar və həqiqətən Azərbaycan Şehidi ve Azerbaycan şehidin anası gururludur ve zaten gururlu olmalıdır. Artık gözünüzü yaşlı silin. Artık gururlusuz. Azerbaycan sizin adınızdan fakir edilir. Hakikaten burası toplaşan, eyni zamanda ben Sübhay şehidimizin anasına, mehriban xanımına, Mahir axıya özlərin minnətdarlığımı bildirirəm. O da qatıldı və mən içəri daxil olub gördüm Süqanın də şəkli. Baxın, baxçı hara, baxın gördüyünüz bu cavan oğlanın sinəsində Süqanın şəkli. Yenə yəni, şəhidlər vətən deyir. Yəni hansı ocaqdan deyil, 1 ocaqdan dedilər. Bir amala xidmət edirlər. Rayon icra hakimiyyətinə ürlərimdən təşəkkürümü də bildirirəm. Qafqaz növbəlmallar adından simallar gəldilər, bu təntrəqə qatıldılar. Və burada toplaşan məqamlarımız, uşaqlarımız, sizlər gəldiyiniz var. Sizin sinənizlərinizdə olan bu şəhidlərin şəkilləri şəhidləri sizə qurban gətirəcək, zövq gətirəcək, bünələr gətirəcək. Çalış Gənlər, qızlar, erkələr, oğullar, çalışın, hər, hər zaman haqqın yanında olun. Haqqın tərəfdarı olun. Azərbaycan, haqqın olun. Azərbaycan, azərbaycan hər zaman haqq sözündəyib. Allah dövlətimizi, millətimizi, xalqımızı qorusun. Şəhidlərimizə rəhmət etsin. Şəhidlərin doğmalarına, ailələrinə bütün ölkə Azərbaycan xalqına Allah səbir versin.